Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev istifa verib. Bu barədə açıqlamasında Riyaziyyat və Texnika İnstitutunun direktoru Misir Mərdanov bildirib. Misir Mərdanov deyib ki, Ramiz Mehdiyev bugün AMEA rəisət heyətinin iclasında istifa verəcəyini və istifa barədə ərizəsini sabah təqdim edəcəyini açıqlayıb. Qeyd edək ki, Ramiz Mehdiyev AMEA prezidenti vəzifəsinə 2019-cu ildə gəlib. Bundan sonra qurumda baş verən korrupsiya və pulla diplom alınması haqda məlumatlar mətbuatın gündəminə çevrilib. Elə Ramiz Mehdiyevin özünün də pulla diplom alması məsələsi də diqqət mərkəzinə gəlib. 2020-ci ildə Azərbaycan naminə İctimai Forumun rəhbəri Eldar Namazov Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevi pulla akademik diplomu almaqda ittiham etmişdi.